Salam dostlar, bugün size Amerika'nın immigrantlarla bağlı problemlerini danışım son illerde olan. Bildiğimiz gibi Trump hakimiyete gelende Amerika'da wall kezen deyirdi, yani hasar kezen Meksika'nın sahada ki oradan illegal gelenler olmasın. Çünkü Cənubi Amerika'dan buraya gelenler çok hattan artırdı. Hatta son illerde Azerbaycan'dan da gelenler var ama tabii ki bu Cənubi Amerika'dan, Meksika'dan, Guatemala'dan gelen insanlara nispeten heç nə səviyyəsindədir yani. Təsəvvür edin ki, son bir ildə 2 milyondan çox adam keçib və hər gün 5 min adam Meksika sərhədindən Amerika'ya daxil olur. Yani bu çok büyük bir rəqəmdir. Təsəvvür edin, ölkəyə hər gün 5 min adam illegal yolla daxil olur və bunların heç birinin işləmə icazəsi yoxdur, heç birinin sənədi yoxdur. Amerika'ya mən green card'a başvururam, background'ımı yoxluyurlar. Yani, bəlkə cinayət yaram, bəlkə oğruyam veya sağlamlığımı yoxluyurlar və bunların heç birini yoxlamadan ölkəyə hal-hazırda adamları bırakırlar. Bu da tamamen Biden hakimiyyətinin dövründə olan bir şeydir. Ya, baba da. Nəinki Respublikası Trump'ı dəstəkləyənlər, həmçinin Biden'ı dəstəkləyənlər də artıq son vaxtlar baxıram ki, buna səs çıxarmağa çalışırlar. Çünki doğrudan bu Amerikanın iqtisadiyyatına çox böyük mənfi təsir edir. Bu, elə bu iqtisadiyyata söz düşmüşkən, mən də bu aralar araşdırdım ki, görün bu gələn immigrantların hansı sahələrə təsiri var, mənfi və müsbət təsiri. Çox maraqlı bir məlumatla qarşılaşdım, hansı ki immigrasiya vəkilləri ilə bağlı. Bunlar çox dəhşət müştəri topluyorlar. Çünki o Meksikadan gələnlər hamısı, yəni əksəriyyəti vəkilə başvururlar. Əksəriyyəti yox. Demək olar ki, hamısı vəkilə başvururlar və vəkillər bunların sənədini həll edirlər. Və hal-hazırda bu sənədlər, yəni bunu, birincisi vəkillər qiyməti get-getə qaldırırlar və ən əsası da bu vəkillər gedib sərhəd yerlərində, yəni Kaliforniyanın cənubunda və Texasın cənubunda, Texas ştatının cənubunda ofislər açırlar və ya müvəqqəti ofislər deyirlər, konteynerlər. Bunları açıb orada xidmət göstərirlər. Təsəvvür edin, ölkəyə girən kimi müştərisini tuturlar. Təbii ki, bu qədər gələn immigrantların başqa şeylərə də təsiri var. Birinci növbədə ev qiymətləri, yəni satılan ev qiymətləri və kirayələnən ev qiymətləri. Dolayısıyla kirayələndiyi üçün, tələbat olduğu, artdığı üçün bunlar qiymətləri artırlar. Yəni kirayə tələbat olduğu üçün kirayə qiymətləri qalxır. Kirayə qiymətləri qalxdığı üçün də ev qiymətləri qalxır. Yəni bunlar dolayısı olaraq zəncirvari şəkildə domino effekti deyirlər buna. Domino effekti ilə qiymətlər qalxır. Ki Amerikanın hal-hazırda ən böyük problemlərindən biri immigrant problemidir və hətta keçən dəfə Kamala Harris'a soruşurlar ki, bəs bu immigrant problemini necə həll eləməyiz? Düşünürsən, deyir ki, bəs mən bilirəm ki, Amerikanın broken immigration, yəni xarab olmuş bir xidməti var, yəni bu immigrant xidməti və bunlar yəqin ki, düzələcək. Çox güman ki, bunlar gedəndən sonra düzələcək, bunların düzəltmək fikri yoxdur. Xeyirlisi. Bir sözlə videonu sizə çəkməkdə məqsədim odur ki, Meksika ilə Amerikanın sərhədi hal-hazırda açıqdır. Gələ bilən hamı gəlir. Gəlmək istəyən özünü bu Amerikada görmək istəyən üçün belə bir yol var. Mən məsləhət həmişə legal yolla gəlməyi məsləhət görürəm. Amma belə bir yol da var yəni. Yəqin ki, araşdıranlar bilir, sadəcə mən də məlumat verim. Sağ olun, özünüzü yaxşı olun.